güzelsin. Sen çok güzelsin. Sen çok güzelsin. Sen çok güzelsin. Sen üreksin. Sen üreksin. Sen bir numarasın. Bir numara. Bu benim bucağımda gördüğünüz balaca uşaq ki var. Bu uşağı bugün Gəncədən gətirdi bizim əməkdaşlarımız. Ana uşağı bir qadına veribdi. Uşağını qoyub həmən qadının yanına. Sən bu uşağın dayəsi ol deyib. Və ondan sonra da yoxa çıxıbdı. İndi gördüyünüz bu balaca hal-hazırda mənim qucağımda gördüyünüz bu uşağın anasını axtarırıq. Anasının adı Nərgizdir. Bildiyimiz məlumatlar bu qədərdir. İndi mən bizim əməkdaşımıza verim. Açığı bu uşağı xəstəxanaya yerləşdirmək istədik. Sadəcə olaraq xəstəxanadan bildirdilər ki, yanında mütləq adam olmalıdır. Yanında kimi gətirəcəyəm ki, mən uşağın yanında adam olsa, mənim yanımda nə gəzir, onu da bilmirəm. Bir mən əməkdaşımıza verim. Uşağı efirə başlayaq. Yəni, gördüyünüz kimi əziz tamaşaçılar, hər birinizi salamlayıram. Əslində, efirə günə bu cür başlamalı deyildim. Günə bu cür başlamalı deyildim ki, kimsə öz övladını atıbdı. Hər kəsi salamlayıram. Ana öz övladını atıbdı. Dayədir, kimdir, qonşundur, tanışıdır, bilmirəm. Bildiyim odur ki, ana körpəsini bir qadına verib, gedib və geri dönməyibdir. Bugün bizim əməkdaşlarımız həmən uşağı Gəncədən gətirdilər. Düzdür, orada söyləmişdilər ki, uşağın vəziyyəti hədsiz dərəcədə ağırdır. Düzdür, belə deyək ki, uşağın sağlamlığı indi o dərəcədə təhlükədə deyil. Amma ona görə biz birbaşa xəstəxanaya aparmaq istədik. Amma çox təəssüf ki, xəstəxanadan deyilən sözə bax. Uşağın yanında mütləq bir nəfər olmalıdır. Yəni, uşağın yanında kim olacaq? Xoş gedəm. Əgər bu xanım öz uşağını istəyən idisə, atardı uşağını. Atardı, yox Rəşid müəllim. Bugün bu uşağı, belə deyək, buna baxın, bu gözəlliyə baxın. Bu uşağı istəyən minlərlə ailə var. Amma çox təəssüf ki, əziz tamaşaçılar, hər gün az qala biz uşaq atılması ilə bağlı xəbərlər eşidirik. Və ən çox da məni üzən burada nədir? Dayələrin yanında bu uşaq qoyulur. Kimdir o dayələr? Onlar hansı sertifikatlar əsasında dayə olurlar? Bəlkə elə indi, bax elə bugün bu müzakirələrdə mən çox istəyərdim ki, biz məhz o məsələyə toxunaq, bu dayə məsələsinə. Hər kəs dayə ola bilməz. Hər kəs uşağa baxa bilməz. Bunu bir bilmirəm, necə bunu qanuniləşdirmək, necə bu məsələyə toxunacam? Nə deyirsiniz? Bax, atanana. Əliyeva Nərgiz. Cumalı qızı, şəkilə diqqətlə baxın, əziz tamaşaçılar. Tanıyan, bilən varsa, lütfən bizimlə əlaqə saxlasınlar. Haradan doğdu qadın? Əliyeva Nərgiz, Cumalı qızı. Bu uşağın anası, gördüyünüz bizim hal-hazırda ikili ekranda uşağı göstərirlər. Mənim otağımdakı uşağın anası, bax bu xanımdır, Nərgizdir. Bəlkə heç onun deyil. Bəlkə doğruluyub. Qarşımızda Dinara var. Oturubdur burada. Xoş gedəm xanım. Yenə bəlkələr olacaq. Bəlkə hansı səbəb olub o uşağını atıb. Bəlkə nədən nə baş verib. Amma bir səbəb var. Bu uşaqlarını atan analara cəzalandırılmalıdırlar. Bunlar. Bəli. Cəza verilməlidir bunlara. O uşaqlara görə elə onlardan aliment almalıdır dövlət. Bəli, cəzalandırılmalıdır uşaqlar. Yetər artıq. Belə olmaz, hər dəfə atırlar, gedirlər, qaçırlar, bir bəhanələr gətirirlər. Sonra da atlar... Valideyn hüququndan imtina verilməlidir. Bu iş bir cinayət növüdür, mütləq bu olmalıdır. Demək ki, qanunvericilikdə müəyyən dəyişikliklərə artıq başlamaq lazımdır. Onun nə günahı var? Bəli. Və o qadını bildiyim qədər xoş gedəm xanım. Deyəsən, siz dediniz ki, hətta bir dəfə 102 verilib, qadını tapıblar. Gəlib ikinci dəfə, bax belə, indi artıq tapılmır. Yoxdur heç yerdə.
Mənim qanım donub, bax, sözün əsli mənasında mənim qanım donub. O 4 aylıq uşağın, o 4 aylıq körpənin, bax, o uşağın günahı nədir? Təsəvvür eləyin də, bax, o, mən biraz emosional danışıram, bəzən deyirlər, niyə belə danışıram. Axı, mənim o yaşda nəvəm var, mən təsəvvür eləyirəm ki, onu necə vermək olar, necə aparıb qoymaq olar, kiməsə həval eləmək olar, kiməsə tapşırmaq olar. Heç bəlkə o qadını da tanımır, mən o qadını da baxanda gördüm ki, bəlkə də bir normal ünvana da verməyib o uşağı. Yox, yox, heç inanın ki, o heç tanımır da kimlərdir. Bəli. Və onun üçün maraqlı deyil uşağını kimə verdi. O canını bu uşaqdan qurtarmaq istəyir. Çünki o uşaq sevgidən doğulan bir uşaq deyil. Mən çox xahiş edirəm. O qadın tapılsın, o qadının cəzası verilsin. O qadına mütləq cəza verilməlidir. Belə ola bilməz. Valla hər dəfə biz, mənə elə gəlir ki, bu, bilmirəm, indi statistik məlumatlar nədir, son bir ildə nə qədər uşaq atılıbdır. Amma mən inanmıram azalıbdır, bəlkə də çox alıbdır. Son vaxtlar imtina deyil, baxa bilmirəm adı ilə müraciətlər yetərincədir. Hər gün, bax, bu günləri elə 4 qadın mənə müraciət edib ki, baxa bilmirəm, istiqamətləndirir icra hakimiyyətdə. Amma icra hakimiyyətinə getmirlər, bilirsiniz niyə? Səbəbi bilir ki, ona izah eləyəcəklər ki, bu uşağı sən bağçıya qoya bilərsən, bu uşağı sən 5 günlük internata qoya bilirsən. Adam bunu istəmir. O deyir ki, elə bir yerdə olsun ki, 18 yaşında gəlsin, desin ki, ana, gəlmişəm. Şahin, sujet hazır olanda mənə deyir, bu uşağı qadın necə verib və kimə veribdir? Həmən qadın danışacaqdır. Həmən qadın danışacaq, əziz tamaşaçılar, və siz biləcəksiniz ki, Nərgiz uşağı niyə həmən qadına aparıb verib və o qadın niyə götürübdür? Mən başa düşə bilmirəm, mən düzdür. O qadına minnətdaram, uşağı götürüb, baxıb, ən azından qoymayıbdır ki, itə, pişiyə, belə deyək, yem olsun, minnətdaram. Amma əzizim, bir dəqiqə deyən, sən tanımadığın adamı uşağı niyə götürürsən? Amma o qadının bir üstünlüyü olub ki, o hüquq mühafizə orqanlarına məlumat verib. Səhvi odur ki, hər şey görsünüz gəlir maddiyyata bağlanır. Amma maddiyyatla, əgər sən hətta maddiyyat almış olsaydın, belə sən o uşağa baxa bilməyəcəkdin. 10 manat günü 10 manatla sən ona necə baxacaqdın? Onun nə əyni, başı, yeməyi? Bezi, yeməyi, valla uşaq biraz əvvəl gəldi də, 2-3 saat əvvəl gəldi bizə. O 3 saat əvvəldə, bax, neçə dəfə o dəyişildi, neçə dəfə o uşaq dəyişildi, neçə dəfə onun yeməyi, düz yeməyi də bərbat vəziyyətdə, yeməyinə qədər biz onun dəyişdik ki, uşaq normal vəziyyətdə olsun. Yəni, bu, mən demirəm, pul üçün düz deyirsiniz, Kəmalə xanım, maddi tərəflər var. Amma mən hər bir insanlara, xanımlara müraciət edirəm. Maddi tərəf deyib, özünüzü məsuliyyət altına atmayın. Çiyinlərinizi o məsuliyyətin altına verməyin. Baxın, indi bu qadın ortada yoxdur. Bəlkə də heç bu uşaq o qadının da deyil. Bəlkə oğurluyubmu, götürübmü, kimindirsə. Sən 5 manat pul qazanmaq istəyirdin, amma indi bilmirsən ki, o uşağı sənə gətirən verən bəlkə bir cinayətkardır. Bəlkə kiminsə övladını oğurluyub. Mən demirəm pul qazanma. Mən ümumiyyətlə bu dayə məsələlərinə... Bu sertifikatlaşdırılmalıdır, bu nəzarətə götürülməlidir. İnsanlar bir məsuliyyətini dərk eləm. İnsandan söhbət gedir, bir körpədən söhbət gedir. Balaca bir heyvanı da evə götürəndə bir məsuliyyətin olur öz üzərində ki, bunun yeməyini verəcəm, bunun peyvəndini eləməliyəm, bunun altını təmizləm. Bir uşaqdan söhbət gedir, bir həkimə aparmaq üçün nə qədər uşaqla bağlı ailələrimizdə mücadilə edirik. Görsünüz, bircə gün apara bilib, çünki sənin o imkanın olmayacaq. Bəs bunları bir göz qabağına almaq lazım idi da, bir düşünmək lazım idi. Biz hep burada kadınları günahkar diyoruz, o niyə bıraktı diyoruz, heç erkəklər niyə bıraktı, heç deyən olmuyor. Əvvəlcə bir qadını tapaq, ondan sonra bir erkəklə danışaq. Hər bir halda, bu arzu olunmaz. Zaten erkək bıraxıbdır, qadını da bıraxıb körpəsinə. Anadan gedir burada, qızım, burada anadan gedir söhbət. Ana, öz can parçasını, bəli, günahkardır kişidə, baba da, nənə də, orada çox insanlar var günahlandıra bilər. Amma burada söhbət anadan gedir. Ana can parçası necə ata bilər? Necə ata bilər? Bax, mən hələ də çoxdayam, ayılmamışam hələ. Mən sebebi olduğunu inanıyorum.
Sebep, hiçbir sebep tabii ki de çocuğu atmaya yetmez. Ama hani diyorlar ya maddiyat. O zaman maddiyattan baba da sorumlu. Çünkü bu bir tek kadının çocuğu değil. Yok elbette. Evvelce bir babanı ele tapak görün. O baba atalığı diyecek mi ki? Boynuna götürecek mi? Diyecek mi ki üzerime, bu uşaq mənimdir? Çok bir halda əzim. Dəhşətdir valla. Bu ata dediklerimizin heç bu uşaqların varlığından belə xəbər olmur. Çünkü onlar arzu olunmaz uşaqlardır. Heç bir, özür istəyirəm. Sadece bir şehvetten söhbət gelir. Onun fikrinde dünyaya uşaq getirmek için kadınla münasibete girmek olmuyor. O değil. Ona göre burada baba yok, ancak ana söhbəti gelir. O kadının bir məsuliyyəti var, bəli. Anadır da, dünyaya getiren odur. Nərgiz axtarılır, əziz tamaşaçılar. Əliyeva Nərgiz Cumalı qızı axtarılır. Tanıyan, bilen varsa bizimle əlaqə saxlasınlar. Kim? Az yaşlı körpəsini... Tanımadığı bir qadına verir, dayə kimi, bax, mən hakim köməkçisiyəm, vəkil köməkçisiyəm. İndi sujetimiz hazır olsa, biz izləyəcəyik, deməli, həmən xanım danışacaq da, amma o xanımın danışığında belə bir deməli, fikir var idi ki, Nərgiz özünü hansısa hakimin köməkçisi kimi təqdim edibdir, deyibdi ki, mən bir hakim köməkçisiyəm, mütləq işə getməliyəm, geyimi çox normal, yəni həqiqətən də bir iş qadınının geyimi, yəni hər şey çox normal. Amma Nərgiz uşağı qoyduqdan sonra yoxa çıxıbdı. Əliyeva Nərgiz qoyduqdan baxırsız, sonra yoxa çıxıb. Hakim köməkçisi, normal şəraitli özünü təqdim eləyən birinin aparıb səfalət içinə qoyması o deməkdir ki, burada heç bir hakimdən də köməkçidən də söhbət getmir. Gün-gün həyat dərzi sürən biridir. Siz təsəvvür eləyin ki, Kəmalə xanım, indi bir az sonra həmən sujeti izləyəcəksiniz, xanım danışacaqdır. Siz o evə, o şəraitə baxdıqdan sonra... Yəni, dəhşətə gələcəksiniz. O şəraiti görsəz, siz görəcəksiniz ki, bu dəhşətdir də. Yəni, bir, siz dediyiniz kimi, kiminsə köməkçisi olan, hətta heç köməkçisi olmayan, normal bir durumda olan qadın öz uşağını o vəziyyətə qoymaz. Deməli, bu uşaq... Lazımsız. Bəlkə də, yox, bəlkə də onun deyil. Bəlkə də kimdənsə qisas almaq istəyib.